Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 3 otağa düzəlmə mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Xırdalanda Avpark yaşayış kompleksində. Yeni tikilmiş 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bura mənzilin giriş qapısıdır. Mənzil yeni təmirdən çıxıb yaşayış olmayıb. Mənzilə daxil olarkən sol tərəfdə sanitar qovşaq yerləşir. Gördüyünüz kimi bütün aksesuarlar qurulub. Qarşıda mənzilin belə bir yataq otağı var. Mənzilin ümumi sahəsi 55 kvadrat metrdir. 3 otağa düzəldilib. Mənzilin döşəməsi laminatdır. Burada ikinci yataq otağı yerləşir. Burası ise mənzilin qonaq otağıdır. Qonaq otağından mənzilin mətbəxinə keçirik. Mətbəx açılan pəncərə yataq otağının pəncərəsidir. Burada da belə bir açıq balkonu yerləşir. Mənzil 11 mərtəbəli yeni tikilmiş binanın 8-ci mərtəbəsində yerləşir. Tam yaşayışlı binadır. Binada qaz, su, işıq fasiləsizdir. Sürətli lifti var. Geniş həyət yan sahəsi, yeraltı maşın qarajı mövcuddur. Avpark yaşayış kompleksinin mərkəzində yerləşir. Mənzilin qiyməti 55 min manatdır. Sənədi Avpark şirkətinə məxsus müqavilə sənədidir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.